Geç kaç seneli. Üstünü temizle. Koş kabağla. Üç tərəfli razılaşmaya görə 25 noyabrda Kəlbəcər rayonunu boşaldan Ermənistan ordusu əraziləri tərk edərkən yenə də öz düşmən xislətini göstərib. Düşmən əsas yolları minalayaraq geri çəkilib. Ordumuz indi də yolları minalardan təmizləməklə məşğuldur. Təzə qruplar da gecə gedəndə qruplar. Nə var acaq? Medinsini qutarmışıq, biz də sapıyoruq. Dolar basırıq, biz də çıxardacaq. Deyirəm parkda da. Yox, ilk öncə minanı çıxaraq, sonra deyəcəm. Gəl çıxart sinəli. Üstünü təmizlə, qoş qabaqla. Ehtiyatlı üstünü aç, ehtiyatlı. Altında sürpriz olar, heç nə dərd etmə.